Bugünkü buraxılışdan 14 min məzun attestat ala bilməyəcək. Reportyorların azadlıq və təhlükəsizlik institutu vicdan məhbuslarından dəstək marafonuna start verdi. Daş kərxanalarının işi daşa dirənib. İldə Azərbaycan üzrə orta məktəbi bitirən 92.002 nəfər şagirddən 88.815 nəfəri buraxılış imtahanı verib. Onların da 74.832 nəfəri imtahanı uğurla verib. Bu rəqəmləri Təhsil Naziri Müsir Mərdanov iyun 22-sində Azərbaycanda orta məktəblərdə təhsil ilinin yekunları ilə bağlı keçirdiyi mətbuat konfransında deyib. Nazir, sel daşqınları ilə bağlı Aran rayonlarında 22 məktəbin məzunları üçün buraxılış imtahanlarının keçirilmədiyini, amma onlar sırasında 300 məzuna buraxılış imtahanları olmadan attestat veriləcəyini deyib. Onun sözlərinə görə həmin şagirdlər üçün orta attestat balı 10-cu 11-ci siniflər üzrə aldıqları qiymətlər sınaq və buraxılış imtahanlarının nəticələr əsasında müəyyənləşəcək. Nazir bütün məqbul qiymət almış məzunların iyun 26-sına kimi attestatlarını ala biləcəklərini də söyləyib. Habelə o təəssüflə buraxılış imtahanlarının nəticələrinə görə bu il 14 min məzunun attestat ala bilməyəcəyini də bildirib. Onun sözlərinə görə buraxılış imtahanlarının yekunlarına görə ən yüksək göstəricilər Bakının Xətai rayonunda, Gəncə, Sumqayıt, Şirvan şəhərlərində, ən aşağı göstəricilər isə Ağsu, Cəlilabad, Yardımlı rayonlarında qeydə alınıb. Biz təhsildə aşağı nəticə göstərən rayonlara gedərək bunun səbəblərini araşdıracaq, lazım gələn tədbirləri görəcəyik, deyə nazir bildirib. İmtahanların nəticələrindən narazı qalanların apellyasiya şikayətlərinə gəlincə, Mr. Mərdanov bildirib ki, bu şikayətlərə Bakıda 276 saylı orta məktəbdə, rayonlarda isə təhsil şöbələrində baxılacaq. Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutu vicdan məhbuslarına dəstək xeyriyyə marafonuna start verib. Bu barədə iyun 22-sində keçirdiyi mətbuat konfransında Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun sədri Emin Hüseynov məlumat verib. O bildirib ki, marafon qarşıdan gələn 22 il mətbuat günü münasibəti ilə həbsdə olan 3 vicdan məhbusuna, Gündəlik Azərbaycan və Real Azərbaycan qəzetlərinin baş redaktoru Eynullah Fətullayev, blogerlər Emin Abdullayev, Adnan Hacızadə və onların ailələrinə maddi yardım göstərmək məqsədi ilə həyata keçirilir. Hər üç məhbusun öz düşüncələrinə görə ədalətsiz həbs edildiyini deyən Rati Sədr qeyd edib ki, marafon çərçivəsində Prezident İlham Əliyevə də müraciət ediləcək. O, ölkə başçısının mətbuatın 135 illiyi ilə bağlı sərəncam imzaladığını və vətəndaş cəmiyyətinin nümayəndələrindən təkliflər istədiyini xatırladaraq, bununla bağlı təkliflər hazırladıqlarını dedi. Həbsdə olan üç vicdan məhbusunun azadlığa buraxılması ilə yanaşı, Monitor jurnalının qətlə yetirilmiş baş redaktoru Elmar Hüseynova mətbuat prospektində abidə ucaldılması və onun adına küçə verilməsi ilə bağlı təkliflər verəcək, deyə Emin Hüseynov qeyd edib. Rati Sədri onu da əlavə edib ki, marafon çərçivəsində vicdan məhbuslarına dəstək vermələri üçün BP, Azərsev və digər bu kimi iri vergi ödəyicilərinə də müraciət ediləcək. Qeyd edək ki, vicdan məhbuslarına dəstək marafonda iştirak etmək könüllüdür və 18 yaşına çatmış Azərbaycan və xarici ölkə vətəndaşları həm fərdi, həm də kollektiv şəkildə iştirak edə bilərlər. Marafonda iştirak üçün minimal və maksimal məbləğ məhdudiyyəti yoxdur. Beləliklə, marafonda imkandan asılı olmayaraq, söz azadlığını dəstəkləyən hər bir şəxs iştirak edə və istədiyi vicdan məhbusuna yardım edə bilər. İştirakçılar marafonda şərti ad ilə də iştirak edə bilərlər. İştirakçılara verdikləri məbləğə müvafiq olaraq qəbz veriləcək və sonda marafonda yığılmış ümumi məbləğ və iştirakçıların adları RATİ-nin internet saytında və mətbuatda dərc ediləcək. Marafonda iştirak etmək istəyən hər bir şəxs RATİ-nin 418-0334 nömrəli telefonuna və arfs@gmail.com elektron ünvanına müraciət edə bilər. İyunun 16-sından Qaradağ rayonu ərazisində fəaliyyət göstərən bütün daş karxanaların fəaliyyəti elektrik enerjisinin kəsilməsi ilə dayandırılıb. Buna itiraz əlaməti olaraq karxana sahibləri iyunun 21-də Prezident Sarayının, daha sonra Qaradağ rayon icra hakimiyyəti binasının qarşısında toplaşıblar. Karxanalarımız bir həftədir ki işləmir. İcra hakimiyyətində bizdə böyük məbləğdə rüşvət tələb edirlər. Bunu adlarının çəkilməsini arzulamayan sahibkarlar obyektiv divin əməkdaşları ilə söhbətlərində bildiriblər. Sahibkarların sözlərinə görə onlar qanuna uyğun olaraq fəaliyyət göstərirlər. Biz müvafiq vergi və ödəmələri vaxtında edirik. Amma indi gəliblər ki sizin elektrik enerjisinə 15 min manat borcunuz var. Bundan başqa bir bəhanə tapıb lisenziyaları ləğv edib karxananı yenidən sahibkarlara 40-50 min manata satırlar deyə sahibkarlar iddia etdilər. Amma Qaradağ rayon icra hakimiyyəti başçısının müavini Vaqif Həsənov sahibkarların iddialarını əsasız hesab etdi. Biz heç kimdən pul tələb etmirik. Daş karxanalarında nizam intizam yaradırıq. Karxanaların əksəriyyəti işıq pulunu vermir. Habelə karxananın 60%-nin müvafiq sənədləri yoxdur deyə Vaqif Həsənov vurğuladı. İcra başçısının müavini onu da bildirdi ki, iyunun 8-dən Nazirlər Kabineti Qaradağ Sement üçün rayon ərazisində dağ mədən işlərinin aparılması üçün 806 hektar sahənin ayrılması haqqında sərəncam verib. Rayon ərazisində dağ mədən işlərinin aparılması üçün nəzərdə tutulan torpaqlar isə ayrı-ayrı şəxslər tərəfindən zəbt edilib və ərazidə qanunsuz olaraq daş karxanası kimi istifadə edilir, deyə o bildirdi.
Belə ki, iyunun 21-i axşam saatlarından başlayaraq sənədləri qaydasında olan daş karxanalarının fəaliyyəti bərpa edilib. Amma Qaradağ Sement üçün 806 hektar sahənin hansı karxana hesabına boşaldılacağı da bilinmir.